MDB kanalımıza şəhid anası yenidən müraciət etdi. Müraciətinin əsas səbəbi ondan ibarətdir ki, xanım keçən səfər çıxışında bəyan etdi, göstərdi ki, məhz bu kanalizasiya sistemini bərpası lazımdır, amma bərpa olunmayıbdır. Buyurun şəhid anası. Salam, xoş gəlibsiniz. Xahiş edirəm, mən bura uşağımın adına park salmışam. O parkın ətrafında belə iyili, qoxulu, rüsubatlı iyilər olduğuna görə burada oturmaq olmur. Sizdən bir artıq dərəcədə xahiş edirəm, mənə köməkliyi eləyəsiniz. Bu kanalizasiya quyularını ya çəksinlər, aparsınlar uzağa, ya da ki, nə bir əncam eləsinlər də buna, xahiş edirəm. Dönə-dönə sizdən xahiş edirəm, kömək eləyin mənə. Yəni, ətrafda uşaqdır. Ətrafda, hə, uşaqlar iyidən, qoxudan otura bilmir. Bak, uşaq bir velosipedlə gəldi, içinə düşdü, nə qərarəm mən. Mən ümidəm ki, uşaq gedib parkda oturur, uşaq da oynadı, gəldi, onun içinə düşdü, nə qərarıq biz. Görün, nə dərinlikdədir. Hələ biz demək bir qismini göstəririk. Bir qismini göstəririk. Bəli, aşağı hissələr çox dərindir. O demək çirkab sular da içində çoxdur. Hər hansısa bir deyək ki, balaca bir uşaq bilmədən ora düşsə, o uşaq orada boğulub həyatını itirə də bilər. Məsələn, bir yaşlı bir insan da düşsə, yəni kimsə olmasa ətrafda o insana kömək edə bilməz. Hələ kömək eləmək də biraz çətin olacaq. Çünki çox bataqlıqdır, içi də çox çoxlu çirkabdır, dərindir. İyi də ki, ətrafı çox bürüyür, iyidən də durmaq qeyri-mümkündür. TTV kanalına əməkdaşı Günnar Əli qızı. Kamil qoymayacaq. Mən Kamil Qasımov, Azərbaycan küçəsində olam. Şəhid Nicat Qasımovun adına park tikilibdir. Parkın böyründə kanalizasiya axıdılır. Üstü açıq şəkildə, dərinliyi çox böyükdür. Yəni, haradasa 3 metr, 5 metrə yaxındır. Burada da uşaqlar oynayır. Yəni, hər bir dəqiqə hadisə ola bilər də. Ekologiya Nazirliyinə bildirmişəm, Azərsuya bildirmişəm. Şöhrətli müəllimə dəfələrcə deyirəm ki, yəni bu ərazi sizə baxır. Bizə bildirir ki, biz burada çirkab suya görə pul almırıq. Amma halbuki cəmaatdan pul yığılır bu kanalizasiyaya görə. Bu da gətirir, bura axıdılır. Yəni bunun bərpası üçün köməklik istəyirik ki, yəni bu bərpa olunsun. Həm iyi qoxu gəlir, yəni vəziyyət də pisdir. Yəni durmaq olmur iyisindən. Həm də parkın yanında düzgündür bu xan arxı olmağı. Kamil, məhz dediniz ki, Şöhrət bəyə müraciət etmişəm. Həmən şəxslərdən kimsə gəlib bura, baxış keçirib? Bəli, gəlib baxış keçirdiblər, amma heç bir şey köməklik göstərməyib. Rəsmi olaraq əlimdə sənədlər var. Ekologiya, təbii, ekologiyanın özü qərar verib ki, Azərsu bunu bərpa eləməlidir. Azərsunun xəttidir, amma heç bir şey köməklik göstərmirlər. Azərsunun əməkdaşları gəlib burada bir ölçü aparıblar, baxış keçiriblər? Xeyr, eləcə gəlib baxıblar, deyiblər ki, yəni düzəldəcəyik, amma hələ ki heç nə yoxdur, heç nə eləmirlər. Xeyla, 2-3 ildir mən bu kanalizasiyanı müraciət edirəm, amma bərpa eləyən yoxdur. Yəni, birbaşa nazirin özünə də müraciət eləmişəm, Ekologiya Nazirliyi tapşırıq verib, amma gəlib burada heç bir şey, yəni bir tədbir görmürlər.